Meksika iqlim məsələləri üzrə beynəlxalq əməkdaşlığı təşviq etmək üçün BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasında iştirak edəcək. Bu barədə Meksikanın Xarici İşlər Nazirliyinin çoxtərəfli məsələlər və insan haqları üzrə müavini Joel Hernandez X sosial şəbəkəsindəki hesabında bildirib. Məlumata görə o, Azərbaycanın Meksikadakı səfiri Məmməd Talıbovla görüşüb. Meksika bu qlobal problemin həllində beynəlxalq əməkdaşlığın təşviqi üçün iştirak edəcək. Səfir Məmməd Talıbov öz növbəsində X sosial şəbəkəsindəki hesabında qeyd edib ki, o, Hernandesə dövlət başçısı İlham Əliyevin adından Meksika prezidenti Claudia Sheinbaum Pardoya ünvanlanan COP29-da iştirakla bağlı rəsmi dəvət məktubunu təqdim edib.